Salam əziz izləyicilərim, bugün sizə quru lobyadan ləziz bir yemək hazırlayacağım. Bunun üçün mən axşamdan 2 stəkan qədərində lobyanı suda islatmışam. Artıq 14-15 saat keçibdir və lobyalarımız şişib və həcmi də böyümüşdür. Yumuşam, aş üzərindən süzüb yuyub təmizləmişəm. Sonra bir baş soğan xırda-xırda doğrayıb qovuracaq. İlk əvvəl ondan başlayın. Soğanı xırda-xırda doğruyoruz. Əvvəlcədən mən 3 xörək qaşığı qədərində yağı, kərə yağını qazana atmışam. Əriyir və üzərinə soğanları əlavə edirəm. Soğanlar qızılı rəng alana kimi qovururam. Gördüyünüz kimi soğanlar qızılı rəng aldı və buna biz bir xörək qaşığı qədərində tomat pastası əlavə edib yenidən bir qədər qovurduq. Çalışın soğanları yandırmayın. Tomat pastası ilə bərabər bir qədər də qovurduqdan sonra lobyalarımızı əlavə edirik. Əvvəlcədən yumuşam, təmizləmişəm. Zövqə görə üzərinə duz. Və qırmızı pul biber əlavə edib bütün bunları əlavə etdikdən sonra çaydandan qaynar şəkildə su əlavə edirik üzərinə çıxana kimi bir qədər üzərinə çıxdıqdan sonra gördüyünüz kimi su bir qədər üzərinə qalxdı. Qapağını qoyub van potda 30-40 dəqiqə ərzində pişirməyə qoyuruq. Artıq yeməyimiz hazırdır. Baxa bilərsiniz. Çox ətirli qoxusu gəlir. İndi mən onu servis eləyib sizə göstərəcəyəm. Çox ətirli qoxusu var. Siz də pişirin. Nuş edin. Buyurun, artıq yeməyimiz hazırdır. Afiyətlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.